Muhammedin ve Ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah ve alihi alillah. Ve la'nud daim ala a'daihim ve a'daillah min el-an ila yevmi liqa'illah. Amma ba'd. قال الحكيم في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم قل ما يعبأ بكم لولا دعاؤكم فقد كذبتم فسوف تكون لزاما صدق الله العلي العظيم. Aziz ve değerli tamaşaçılar, hürmetli Müslüman bacı ve kardeşler, Allah tebarek ve teala Ramazan el-Mübarek ayında ettiğiniz ibadetleri, okuduğunuz ayeleri ve zikirleri âli derecede hamınızdan ve elinizi de bizden kabul eylesin inşallah. Allah tebarek ve teala bu ziyafet ayında, bu rahmet, bereket ve bağışlanma ayında Allah teala hamımızı bu ayın müvaffaklarından, o manada ki bağışlanmışlarından karar versin inşallah. Allah'ın lütfi inayetiyle bu bizim sizin de neçinci görüşümüzdür. Allah tamam xeyir işlerle dünyada məşğul olanlar, tamam cəmiyyətin islahatından ötürü, cəmiyyətin tərbiyyəsindən ötürü Allah rızasına qədəm götürənləri öz yollarında müvaffaq eləsin. Yadınızda olsa əvvəlinci görüşlərimizdə Hazreti Resulullah'dan Şəbaniyyə adında münacat ərz eləmişdi, bir neçə cümləsini də demişdi. Hazreti Resulullah buyurur: Duaukum fihi mustecabun. Bu ayda sizin etdiyiniz dualar qəbuldur. Hazreti Resulullah duanın mühümlüyünə işarə edir bu aydakı, bu ayda edilən ibadət növlərindən biri də, Allaha xoş edən işlərdən biri də duadır. Dua sözünün ərəbi mənası istəkdir, istəməkdir. Salat, biz namaz qılırıq. Namazın ərəb dilində adı salatdır. Salatın lüğəti mənası da özü duadır, istəkdir. Baxanda bütün ibadət növləri Allaha duadır. İnsan Allahdan ilahi razılıq istəyir, tələb eləyir. Baxmayaraq ki, namaz başlayır. Başdan ayağa insan öz-özün dua edir. Məsələn, ihdinəs sıratal müstəqim. Allah bizi doğru yola hidayət elə. Namaz bütövlükdə adından göründüyü kimi duadır. Və Həzrət Rəsulullah bu ayda duanın önəmin bizə xatırladır ki, insan oruc ağıza olunan etdiyi dua rədd olunmaz Rəbbimizin tərəfindən və qəbul olar. İnşallah Hazreti Resulullah'ın bu kəlməsin əsas tutaraq dua nədir? Duanın kimlər tərəfindən qəbul olunur? Hansı şəraitdə dua eləyək? Dua bizim həyatımızda nə qədər önəm daşıyır? Onun barəsində inşallah ayə və rivayətlərlə çalışacağıq ki, Allah tövfiq versin, bir neçə incə nöqtəni sizin xidmətinizə çatdıraq inşallah. Allahümme Teal Qur'an-ı Kerim Furqan Suresinin 77-ci ayəsində buyurur: De, ya Peygamber, sizin nə ağırlığınız, nə qiymətiniz var idi, əgər duanız olmasaydı. Siz təkzib etdiniz, fəqət kəzzabtum, bu təkzibiniz hesabına tezliklə əzaba düçar olacaqsınız. Dua ayənin əvvəlinci hissəsinə qayıdıram. Qul ma ya'bau bikum lawla duaukum. Sizin əgər duanız olmasaydı, sizin nə ağırlığınız vardı? Duanı bəzi müfəssirlər burada ibadət, olunan ibadətlər mənasına təfsirlər. Ümumiyyətlə, ərz edirəm ki, ibadətlər bütövlükdə duadan ibarətdir. Allahdan nə isə bir təmənna eləyirsən, istək diləyirsən. Bəs dua insanın deməli qiymətidir. Allah təala buyurur, duaz olmasa, duanız olmasa, sizin ağırlığınız və qiymətiniz yoxdur ilahinin yanında. Allah ilahi prizmadan yanaşanda, Allah nəzərindən yanaşanda istəyirsən ki, insan qiymət tapasan, gərək sənin duan olsun.
Mən bir dənə İslami və ibrətamiz bir hekayəni ərz edirəm, sonra duanın şəraitindən siz əzizlərin xidmətinə çatdıracağım. Hazreti Süleyman Peygamberin bilirsiniz Allah Teala Hazreti Süleyman Peygamber'e hem aynı zamanda peygamberliği hem şahlığı verip Allah Teala o peygamberine verdiği edazdan möcüzeden biri de heyvanatın, kuşların dilin bilme yolu. Hazreti Süleyman'ın dövründe bir dene bülbül saklayanın halatından yazırlar, ustadlar buyurur. Bir bülbül saxlayan vardı. Bir gün öz bülbülün qəfəsdə çıxartdı həyətdə, bağçasında qoydu. Özü işləri ilə məşğul. Bülbül də orada hava alsın. Birdən kənardan bir başqa bülbül gəldi, qəfəsin üstündə əyləşdi və 2-3 ağız oxudu belə, çıxdı getdi. Sonra axşam bu bülbül sahibi gətirdi qəfəsi və bülbül hər gün oxuyardı. Bu bülbül sahibinin qəlbi şadlanardı. Bülbül lal oldu, bu həyətə düşüb qaydandan sonra lal oldu. Yem yeyir, dən yeyir, su içir, amma oxumur. Getdi heyvanlara baxan həkim gətirdi bu kişi. Yoxladı, bülbülü gördü, tam sağlamdır, amma oxumur. Götürdü bülbülün, apardı Peyğəmbərin yanına, Həzrəti Süleyman səlamun aleyh və alə nəbiyinanın huzuruna. Ya nəbiyyə Allah, mənim bu bülbülüm daim şad oxuyardı. İndi o gün ki həyətə salmışam bir kənardan bir bülbül gəlib bunun başının üstündə nəsə oxuyub gedib, o gündən mənim bülbülüm lal olub. Həzrəti Süleyman nə isə danışdı bülbülünə. Sonra qayıtdı buyurdu ki, o bülbül ki vaxt ki gəlib bunun qəfəsinin üstünə qonub və ona deyib, əgər azad və öz başına olmaq istəyirsən, dərələrdə, təpələrdə, meşədə yaşamaq istəyirsən, lal ol, oxuma. Sən oxuyursan, yalvarırsan sahibüvə, sənin o yalvarışın xoş gedir ona. Yalvardığı da səni əzizləyir, sənin daha da sevməyə başlayır, daha da sənə yaxınlaşır. Sən yalvarışı saxla, səni bıraxsın öz başına, get dərələrdə, təpələrdə, meşələrdə yaşa. Hazreti Süleyman bunu dedi, bülbül sahibi dedi, əgər bu doğrudan da məndən uzaq düşmək istəyirsə, mən də Allaha qadir bunu azad edirəm. Açdı qəfəsi, bıraxdı, getdi. Ustad duanın barəsində ona görə bunu misal vurur ki, baxın, bülbül qəfəsdə yalvardıqca sahib onu sevir, dənin artırır, suyun artırır. Bizim sahibimizə bizim yalvarışlarımız xoş gedir. Biz ona yalvardıqca, dua elədikcə, adı duadır o yalvarışın, dua elədikcə o Rəbbimiz bizə yaxın gəlir, bizim dənimizi, suyumuzu artırır, bizə diqqətin artırır. Amma elə ki, lal olduq, elə ki, Rəbbimizin dərgahından üz tutub bir şey istəmədi, Allahla rabitəmiz olmadı, yalvaran dilimiz olmadı, Allah Teala bizi buraxar öz başına, Allah qorusun bu öz başına olmaqdan, öz başına buraxanda dünyada körləri adətən öz başına buraxmırlar. Baxmayaraq ki, çox insanların maddi gözləri bağlıdır, onların mənəvi gözləri açıqdır, neçələrini tanıyırıq, Allah salamət eləsin. Amma baxmayaraq, çox insanın maddi gözləri açıqdır, mənəvi gözləri kördür. Amma maddi gözü bağlı olanları bu dünyada görürsən, olan yaxınları sahibsiz buraxmırlar. Gedər bir yerə yıxılar, təhlükə ilə üzləşər. Bəli, insanı da Rəbbi əgər öz başına bıraxsa, necə o gözü bağlı insan hara getdiyini bilmir, insan öz başına olanda öz getdiyi yeri itirər və bilməz və təhlükələrə düçar olar. Allah bizi öz başımıza bıraxmasın. Bəs öz başımıza olmamaq üçün gərək Allaha yalvaran dilimizi daim saxlayaq ki, daim Allahımızla rabitədə olmaq üçün dualar eləyək. Hazreti İmam-ı Cəfər-i Sadiq aleyhisselam buyurur, Hazreti Resulullah'dan buyurur. Buyurur, ayakkabınızın bağına qədər, ayakkabınızın bağına qədər ki, xırda bir şeydir, Allah'dan istəyin ki, Allah onu da sizin üçün asanlaşdırsın. Bu dua Allah'la rabitədir ki, təşviq və tövcü olunub bizim Peyğəmbər və Əhl-i Beyti tərəfindən dua olmağa. Qur'an-ı Kerim'de Allah Tebarek ve Teala buyurur,
اُدْعُونِ اَسْتَجِبُ لَكُمْ Çağırın məni, eşidim sizi, qəbul edim sizi. Çağırmaq sizdəndir, qəbul etmək bizdən. Hazreti Resulullah sallallahu aleyhi ve sellem eyni zamanda Ali aleyhisselamdan da bu cevap var. Soruşurlar, ya Resulallah, bəs biz dua eləyirik. Axı Allah Teala Qur'an-ı Kerimində buyurub, neçə ayədə Furqan suresinin 77-ci ayəsində ərz elədim, Ərəf suresinin 180-ci ayəsində, Ğafir suresinin 60-cı ayəsində Allah Teala Qur'an-ı Kerimindən və neçə ayələrdə duada, duadan söhbət açır. Peyğəmbərdən soruşurlar, ya Resulallah, biz dua eləyirik, amma dualarımız qəbul olmur. Bu gündə bu problem, bu müşkül çox adamdan üzbə-üz var. Dualar olunur, amma qəbul olmur. Ya Resulallah, niyə duamız qəbul olmur? Həzrət buyurur, dualarınız ona görə qəbul olmur ki, 10 dənə səbəbi var, 10 səbəbə görə dualarınız qəbul olmur. Bunu ərz eləyirəm, deyirəm sizin xidmətinizə ki, bu müşkülləri həyatımızdan, ömrümüzdən, ruhumuzdan çıxaraq, bu çıxarmanın da vaxtı ilahi kurs oruculuq aydır. Ramazan el mübarək ayında bu ruhda olan, mənəvi aləmdə olan müşküllərlə mübarizə apara bildik. Qeyri aylarda Ramazandan çox çətindir bu müşküllərlə mübarizə aparmaq. Allahın Resulü buyurur ki, siz iddia eləyirsiniz, Allahı tanıyırıq, Allaha inanırıq. Amma bəndəçilik vəzifələrinizi yerinə yetirmirsiniz. Hamı iddia eləyir, Allahı tanıyırım. Allahdan söhbət açan kimi deyir, Allaha qurban olun. Qurban sözünün mənası yaxın olmaqdır. Həzrət Rəsulullah buyurur, Salatukum qurbanukum. İstəyirsən Allaha qurban olasan, Salatukum qurbanukum. Sizin namazınız Allaha qurbanınızdır. Qurban yaxın olmaqdır. Biz bir dənə heyvan kəsməkdə qurbanı məhdudlaşdırırıq. Onu da ona görə kəsirik ki, Allaha yaxın olmağına ötürü. Həzrət İbrahim oğlun kəsirdi Allaha təqarrübdən ötürü, yaxınlaşmaqdan ötürü. Biz bir dənə heyvan kəsirik, deyirik, hə, odur, qurban deyəndə heyvan kəsmək gəlir nəzərimizə. Salatukum qurbanukum, sizin namazınız qurbanınızdır. Allaha yaxın, oruc qurbandır, oruc vasitəsində insan Allaha yaxınlaşır. Bəs iddia eləyirsən, Allahın dostuyam, Allaha inanıram. Axı, bəndəçilik vəzifələri düzgün yerinə yetirmirsən. Əməldə bir şey görünmür. Əsasda insanın meyyarı, qiyməti əməldir. Əməllə Rəbbimizə inamı biz ispat eləyə bilmirik. Ağa deyir, Allaha qurban olum şərab məclisində. Ağa deyir, Allaha qurban olum namazı yox, orucu yox, qeybət məclisində, yalan məclisində. Hər nə desin, Allahın əmirlərinin əksinamı deyir, Allaha inanıram. Xanım deyir, Allaha inanıram. Allahın Qur'an-ı Kerimində ayəsidir ki, hicab ayəsi, o ayəyə hörmətsizdir. Sonra Allah istəmədiyi şəkildə, şeytan sevdiyi şəkildə, ceyin, cəmiyyətin asayişin poz, sonra denən mən Allaha qurban olum, Allah istəmirəm. Bunlar əməli cəhətdən görünmədiyicə bizim dualarımız qəbul olmayacaq. Ona görə ki, insan bəndəçilik vəzifəsini yerinə yetirmir. İmam Həsən Ağadan gözəl bir kəlam var. Həzrət buyurur, kim Allahına yaxşı bəndə olsa, Allah onu bəşərə ağa eləyər. Bu söz elə belə söz deyil. Həzrət Rəsulullah təşəhhüddə oxuyuruq. Əşəhədü ənnə Muhammedən əbduhu və rəsulu. Şəhadət verirəm, Peyğəmbər Allahın qulu və onun rəsuludur. Qul olmadıqca rəsul olmaq olmaz. İnsan Allaha yaxşı qul olanda Allah ona izzət verir. Allah böyüdür onu. Əgər böyüklük istəyirsənsə Allaha itaətdədir. Allaha itaətdədir. Əzizlər, bəndəçilik vəzifələrimizi yerinə yetirmək. Onda duamız qəbul olar. Duamız qəbul olar. İkincisi, Qur'an oxuduz, amma əməl etmədiniz, Həzrət Rəsulullah buyurur. Qur'an oxuyuruq. Qur'an barəsində verilişimiz və mövzumuz olacaq. Qur'anı biz sadəcə oxuyuruq. Qur'anı yaşaya bilmirik. Qur'an bizim əlimizdə bu günləri məhbusdur bəzi yerlərdə, ancaq ölü kitabına çevrilib. Qur'anı oxuyursunuz, amma Qur'ana əməl eləmirsiniz. Qur'an yaşanmır bizim tərəfdən. Bayaq dediyimiz günahlar Qur'anda qadağan olmuş günahlar,
Ve vacibler de Kur'an'da vacip olmuş. Mesela namaz, oruç Kur'an'ın vacibidir. Ama o kadar bayağı işler gelip bizim din adı altında hurafat ve yalan bu dinin adından istifade edip bu günleri mesela insan dünyasını değiştirir. Cemiyette olan bir hırda problemi deyim çeçek. İnsan dünyasını değiştirir. Biz onu istəyirik dini zəmində, dini abu havada dəfn eləyək. Dinin göstərişlərini əsasən onun mərasimlərin, ayinlərinin yerini yetirir. Ramazan el-Mübarək ayıdır, birinin yaxını dünyadan gedib. Dəfn eləyir, bəli. Bir ruhani də çağırır ora. İstəyir onun üçün dini bir mərasim vursun. 3-mü, 7-mü, 40-mü? Ramazan el-Mübarək ayında günü süfrə açır. Adını da qoyur ehsan. Ehsan sözünün mənası yaxşılıq deməkdir. Özdə qurbətən illəllah olan şeylərə ehsan deyərlər. Allaha yaxınlaşmaqdan ötürü. Ehsan verirlər, insan məntiqlə düşünər. Ağılsız hərəkət eləməz ki insan. Mən malımın dəlisi deyiləm ki, tökəm cəmaatın qabağına. Niyə verirəm bu ehsanı? Ehsanı verirəm, Allahın ac bəndələri yesin. Oradan gələn savabı mənim ölümün ruhuna hədiyə eləsin. Amma Ramazan el-Mübarək ayında günüz verilən yeməklər, ehsan demirəm, günüz verilən yeməklər nə dərəcədə, bəs nəyə görə verilir? Axı biz eləyirdik ki, Allaha xoş geçsin, Allah ondan bir savab ayırsın ölünün ruhuna. Burada sən Allahla müharibədəsən, Allah orucluq elan eləyib, sən o elanın əleyhinə Allahın bəndələri də olar, günahkar da olsa, onları yığırsan öz ocağın başında, ona yemək verirsən, doyun qarın, və özün də hələ bir fatihə doxdursan, özün də deyirsən Allah qəbul etsin. Arxayın ol ki, bu tamam məntiqsiz bir işdir. Qur'anı oxuyub, Qur'ana əməl etməməkdən başqa bir şey deyil. İnsan hər bir işi ağıllı başlı yerinə yetirər. Allah bizi ayıq başla, dəbə tabi olan yox, ayıq başla əməl edən müsəlmanlardan qərar versin. Üçüncüsü, İddia edirsə Hz. Rəsulullah Peyğəmbərlə dostluq edirik, amma övladları ilə düşmənlik edirsiniz. Zamanımızın Peyğəmbər dünyadan gedəndən sonra üzləşdiyi böyük bəlalardan biri budur. Peyğəmbərlə hamı bu günləri La ilahe illallah Muhammedun Resulullah deyir, 2 milyarddan artıq müsəlman dünyası var, La ilahe illallah Muhammedun Resulullah deyir. Amma Hazreti Resulullah dünyadan gedəndə buyurur, mənim əmanətim elə mən özüməm. Məndən sonra iki ağır əmanət var, Qur'an və Əhl-i Beyt. İstəyirsiniz, məni doğrudan sevirsinizsə, onları sevin. Amma bu günləri izah eləyəcəyik inşallah silsilə verilişlərimiz zamanı. Biz Qur'ana nə qədər sahib çıxmışıq, Əhl-i Beytə nə qədər sahib çıxmışıq. Peyğəmbərin yeganə övladı xanım Fatıma Zəhra salamun aleyha özündən sonra 75 gün ya 95 gün Hazreti xanım Zəhra salamun aleyhanı qoymadılar ömür sürməyə. Budur mu Peyğəmbəri sevirsiniz amma Hazreti Resulullah buyuruyor mənim övladlarımla düşmənçilik edirsiniz. Muğeyrə İbni Şöbə xanım Zəhraya bu tarixdə isbat olunmuş məsələdir. Qamçı çalanlardan biridir. Amma ravi deyir, elə ki məsciddə innəllaha və mələikətə yusalluna aləl-nəbi ya yuhəlləzin amənu ayə soxunur deyir. Ey Allaha iman gətirənlər salavat deyin Peyğəmbərə və on. Bəl, salam deyin. Bu ayə gələndə Müğeyrə dururdu cəmaata baş əyirdi. Deyirdi, hə, sağ olun bu ayə mənim barəmdədir ya yuhəlləzin amənu. Amma Peyğəmbər qızına qamçı vuranlardan biridir. Bu mahiyyət tamamlanmır. Peyğəmbərin əhl-i beyti ilə bu günləri təkbir denən, Allahu Ekber denən mübarizə apar. Denən mən İmam Hüseynin qəbrini partladacaq. Denən mən Əsgəreynin qəbrini partladacaq. Denən mən Bəqini dağıdacaq. Bu hansı, sən kimlə düşmənsiz elədiyi bilirsənmi? Hansı nəsildən düşmənsiz elədiyi bilirsənmi? Allahın Rəsulu buyurur, yalandan iddia eləyirsiniz biz Peyğəmbəri sevirik. Amma Peyğəmbərin balaları ilə düşmənsi deyirsiniz. Ona görə Allah sizi eşitməz, dualarınız qəbul olmaz. Axı mənim övladıma mənə görə ehtiram eləyirlər. Məntiq qoyuram Peyğəmbər imamı kənara. Mənim övladıma hörmətsizliyi eləyən mənə qarşı hörmətsizliyi eləyir. Ona hörmət eləyən mənə ondan hörmətdir. Sən bugün Həzrəti Rəsulullahın balasın, Kərbəlada başın kəs sonra gəldinən, Ya Rəsulullah, Türkiyədə nə bilim, Topkapıda Peyğəmbərin bir saqqalı tükü var,
gəl yapış onu öp denən hə mən peyğəmbəri sevirəm. Özümüzü aldatmayaq. Sevgi bütün sevgi odur ki peyğəmbəri sevən onun övladını da sevər. Övladına sən düşmənsənsə, onda peyğəmbərin adından sui-istifadə edirsən, bu günləri dünyada yalancı İslam nümayiş etdirsən və İslamın avran aparırsan. İslamla da oynamaq olmaz, çünki o dinin sahibi var. Əgər bu niyyətlə yaxınlaşsa insan İslam'a, Allah məxzul və rüsvay eləyər insanı. Dördüncü duamızın qəbul olunmamağına səbəb, Həzrət Rəsulullah buyurur, şeytanla düşmənlik iddiası edirsiniz, amma onun əmrlərinə itaət edirsiniz. Həqiqət aləmində ağzı açırsan danışmağa deyir, Allah şeytana lənət eləsin. Qiyamətin günündə buyurur, rivayətdə var, günah niyə elədin insan sorğu sual olunanda, deyər şeytan elədi, gətirərlər şeytanı. Tanıyırsan bunu, deyər yox, şeytan deyər görürsən, Rəbbim, bu məni tanımadıq halda mənə böhtən atır, bunun şərrindən və odundan məni qoru. Quran-ı Kerimdə Allah Teala buyurur, şeytanın barəsində bizə məlumat verir. Buyurur, elə ki şeytan möhlət aldı, sonra dedi, İlahi Rəbbi, ləğviyənəhum əcməin, İlahi sənin, onların sənin bəndələrin hamısını toğlayacam, qoymayacam sənə tərəf gəlməyə. Əllə ibadəkə minhumul müxləsin, xalislərdən başqa, sənə xalis bağlananlardan başqa. Bu günləri Allah buyurur, şərab Quran-ı Kerimində buyurur, haram, ağa gedir şərab məclisi qurur oğlu üçün, özü şərab məclisində büdürür Allah adında seçir, deyir Allah mübarək eləsin, şeytanın oxlarından istifadə edir. Birbaşa şeytana itaət edir, sonra deyir şeytan mənim düşmənimdir. Beşincisi, iddia edirsiniz, Hz. Rəsulullah buyurur, behişti istəyir, amma onun üçün heç bir şey əməl etmirsiniz. Behişti istəyir, amma onun üçün bir əməl etmirsiniz. Behişt, Quran-ı Kerimdə Allahümü Teala, behiştəkilərlə cəhənnəmdəkilərin söhbətin bir dəfə xatırladır, bir dəfə də cəhənnəmdəkilərin behiştəkilərə müraciəti. Quran-ı Kerim məhşur ayədi Allahümü Teala buyurur, cəhənnəmdəkilərdən cənnətdəkilər soruşar, Ma sələkə kum fi səqər, sizi cəhənnəmə nə saldı? Sizin cəhənnəmə düşməyinizə nə səbəb oldu? Ləm nəku minəl musallin, biz namaz qılan olmadıq. Biz miskinlərə, yoxsullara, yetimlərə yemək verən olmadıq. Namaz kılmamak cehennemin açarlarından biridir. Allah Hazret buyurur, behişti isteyirsiniz. Ama behişt için çalışmırsınız. Hamıya desin ki, kime desin sen cehennem ehlisin, acığı gider. Ha, cennet ehlisin, hamının hoşu gelir. Çünkü ruh isteyir cennete gitmeye. Ruhun kıymeti oradır. Hazret Resulullah buyurur, sizin bedeninizin kıymeti behişti, cennetti. Ondan eskiye isteseler satmayın. Altıncısı, hər birinin xüsusi geniş izahı var. İstəyirəm bu hədisi sona çatdırım inşallah. Həzrət Rəsulullah buyurur, cəhənnəmdən qorxduğunuzu iddia edirsiniz, amma öz bədənlərinizi ora atırsınız. Öz əllərinizlə cəhənnəm üçün bədən becərirsiniz. İnsan oruç tutmaqla, cəhənnəmlə öz arasında sipər çəkir. Orucu bilə-bilə yeməklə cəhənnəm üçün bədən bəsləyir. Amma hamı da deyir, cəhənnəmi istəmirəm. Bəli, yedincisi, Həzrət buyurur, cəmaatın eybləri ilə məşğul olursunuz, öz eybləriniz qalır kənarda. Tuba limən iştəğələ uyubuhu ən uyubi qeyri. Xoş o şəxsin halını, əmir-i müminə qabuyurur, xoş o şəxsin halına öz eybləri onu o qədər məşğul eləyib, qoymur başqalarının eyblərini görməyə. Öz eyblərimiz qalır kənarda, otururuq 5 nəfər söhbət eləməyə, bir nəfəri qoyuruq ortaya müzakirə edirik, hətta bəlkə onun yaxşı əməllərində bir don geyindirib pisə çeviririk. Hz. İsa Ruhullah salamullahi aleyhi və alə nəbiyyinə bir gün həvariləri ilə gedirdi, Hz. Gördülər bir dənə ölü qoyun düşüb, rivayətdə var. Həvarilər biri burnun tutdu, nəfisi verir.
Biri dedi kurt da basıp, biri dedi zığdı, biri dedi arıqdı. O kadar pislediler bu ölü heyvanı. Hazreti İsa Ruhullah buyurdu. Bu bakışla bakma Allah bize nasip eylesin. Hazreti İsa Ruhullah buyurdu. Ne güzel sedef kimi ağappaq dişleri var. Ölmüş heyvanın dişleri ağararak. Ne güzel ağappaq dişleri var. Dediler ya İsa sen de söz danıştın. Hazreti buyurdu. Niye axı hey bakıp pislikleri görürsün? Heç bir yaxşılıqları görmək istəmirsiniz. O pisliklərin içərisindən bir yaxşılıq tapın görün. Qardaşlar, bacılar, nəzərlərimiz, baxışlarımız gözəlləşmədikcə dünya gözəlləşməyəcək. Cəmaatın ayıblarını buraxaq, öz ayıblarımızdan məşğul olaq. Çünki cəmaatın ayıblarından bizə dünya və ahirət bir bəhrə gəlməyəcək. Günah gəlir onları danışdıracaq. Öz ayıblarımızdan məşğul olaq ki, o eyibsiz və nöqsansız şəxsin qarşısına gedəndə eyibsiz və nöqsansız gedə inşallah. Həzrət buyurur 8-ci dualarız ona görə qəbul olmur ki, dildə dünyanı sevmədiyinizi iddia edirsiniz. Amma hey dünya malı cəm edirsiniz. Dünya malı. Amma deyir, dünya deyir 5 günlüdür. Bir nəfəri dəfn edir, qayıdır, deyir. Dünya deyir 5 günlüdür. Dünya nəyə lazımdır? Fanidir. Amma səhərdən axşama qədər dünyadan ötürü çalışırsınız. Axı bizim mövlalarımız Həzrəti Əmirülmömininə buyurur, Ya dünya, qorri bi qeyri, məndən başqasın ged aldad. Mən sənə 3 dəfə tələq demişəm, məni aldada bilməzsiniz. Həzrət buyurur, Məthəlü dünya kəməthəlil hayyəti, ləyinun məssuha və summun naqavun fi cuhiha. Dünyanın misalı bir ilan misalındadır. İlan ilk baxışda çox gözəldir. Buyurur, ləyyən olməz. Əl vıranda çox yumuşaqdır. Parıltılıdır. İlan kimi gözəl heyvan. Hər heyvan o gözəllikdə deyil. Çox gözəldir. Amma summa naqavun fi cohya. O gözəlliyin içərisində bir dənə öldürücü zəhər var. Dünya zahirdən çox gözəldir. Bir gün mövzu açarıq bu barədə. Amma bu dünyanın allananda içərisində çox öldürücü bir zəhərlər var. O zəhərlərdən insan özün amanda zarar. Həzrət buyurur, get, da məndən uzaq gəz, məni aldada bilməzsiniz. Həzrət buyurur, dildə hamı deyir dünyanın sevmədiyin, amma əməldə aha, doymur dünya malından, başqasına verməyi buraxıb, doymur üst-üstdən, hara qədər toplayacaqsan. Qarundan varlı, Nəmruddan varlı, Şəddaddan varlı olacaqsan mı ki, onlara Firavundan varlı, onlara bu dünya malı əzab, dərd gətirir. Allah bizləri özündən ayıran sərvəti bizə qismət eləməsin inşallah. 9-cu, ölümü iqrar edirsiniz dilinizlə, amma ona hazırlaşmırsınız. Hamı deyir dünyada ölüb gedəcəyik, gedir birinə başsağlığı verməyə. Deyir, öləcəyik də, narahat olma, hamımız öləcəyik. Amma ölüm üçün bir hazırlaşmırız. Ölümdən də hamımız qorxuruq, etiraf edirəm məni dinləyənlər. İndi qulaq asanda bu hissi bir qəlbüzatını vicdanən ölümdən qorxuruq. Həzrəti Əbazərdən Peyğəmbərin vəfalı sahabəsindən soruşdular, Ya Əbazər, niyə müsəlman olaraq ölümdən qorxuruq? Axı, müsəlman... Bir də ölümdən qorxmaq. Bu iki söz bir-birinə elə bir ziddir. Həzrəti Əbazər buyurur, لِيَنَّ عَمَّرْتُمُ الدُّنْيَا وَخَرَّبْتُمُ الْآخِرَ Ona görə ki, dünyanı abad edibsiniz.